Əmək və Ailə Sosial Müdafiəsi Nazirliyi pensiya alan şəxslərə xəbərdarlıq edib. Nazirliyin xəbərdarlığında bildirilir ki, bəzi kütləvi informasiya vasitələrində dələduzların pensiya açı şəxslərə zəng edərək onlara pensiya məbləğinin artırdığını bildirməsi, artan məbləğin güya pensiya kartlarına yüklənməsi üçün kartların nömrələrini istəmələri barədə məlumatlar yayılıb. Həmin şəxslərin məqsədi pensiya açıları aldadaraq onların kartlarından vəsaiti oğurlamaqdır. Pensiya açıların diqqətinə çatdırılır ki, onlardan kart məlumatları istənilə bilməz və heç kimə öz kart məlumatlarını verməsinlər. Pensiya artdığı halda heç bir pensiyaçıya bu barədə evinə zəng edib məlumat verilmir və artan məbləğ avtomatik olaraq onların hesablarına köçürülür. Onunla bağlı artıq araşdırmalara başlanılıbdır ki, kim zəng edib, yəni nəticəsindən asılı olaraq da təbii ki, müvafiq tədbirlər görüləcəkdir. Vətəndaşlar tam diqqətli olsunlar. Belə hallara aldanmasınlar. Onların əgər pensiyalarında artım baş verirsə, hər hansı bir sərəncamla baş verir və yaxud da qanun edilmiş dəyişikliklərlə baş verir. Bu da vətəndaşın iştirakı olmadan, vətəndaşın sənədi təqdim etmədən fondun yerli orqan tərəfindən artırılır və bəyək edilmiş ki, proqram vasitəsilə köçülür. Bu halda da yenə də deyirəm ki, onların vətəndaşın həmin o tələb olunan kart nömrəsi, digər məlumatlarına zərurət yoxdur.